dostlar hər vaxtınız xeyir olsun maraqlı bir maykla yenə qarşınızdayıq bu gün sizi çox istedadlı və gənc bir xanımla tanış edəcəm amma az sonra Dostlar, siz gördüyünüz kimi Gülbəsin emalatxanasındayıq. Bax gördüyünüz bütün bu işlərin müəllifi odur. Daha ətraflı özü danışacaq. Tülbə Sayvağız, rəssamlıq akademiyasının 2017 məzunuyam. Daha şəhərdə fəaliyyətim mart ayındandır. Yəni aprelin üçüncüdə açılış oldu. O gündən bəri, yəni açılışdan sonra butulkalarla işləməyə başladım şərab şüşələrində külvas maroxlu da bax rəssamsan öz işlərini öz deyək ki ideyalarını, fikirlərini katan üzərində deyil, kağız üzərində deyil, məhz shop talklar üzərində deyək ki çəkirsən. Səbəb nə oldu buna? Fərqliliği sevirəm çünki çatan standart hamışlib. Biz də istədik ki fərqli bir şey olsun. Ya taxta olur, ya şəya, ya düzcüm, mütləq fərqliliği olmalıdı ki, ya yəni sıxılıram eyni tərzi ilə getməkdə. Çünki ə, həm də maraqlıdır ki, bax tullandı da əslində bu, amma deyək ki, sən buna yeni bir nəfəs verirsən, bəlkə də alıb aparan insanların çoxunun evində ən sevimli birdir. Deyək ki, məkanında onun dekorativ bəzək əşyası kimi orada dayanır. Maraqlıdır, bax üzərində işlədin çoxunda şəxsiyyətlər var, ə, milli və xarici və mənzərəli olanlar da var ki, bax bunları necə hazırlayırsan? Sərf öz ideyandır, yoxsa məsələn, öz sevdiyin şəxsiyyətlərdir, yoxsa ə, sifarişləmi hazırlayırsan? Yox, sırf öz, yəni istəyimlə istəməsəm onu istəyə bilmirəm. Düzdür, qrup yoldaşlarından məsləhət alıram, sonra amma zidd gələndə fikirlər yenə yəni, öz fikrimlə edirəm. Bunlar sevdiyim şəxslərdir. Ədəbiyyatda sevdiyim şəxslər. İşləmişəm, hələ də işləyəcəyəklərim var. Sadəcə biraz zaman. Yəni əs yəni, sürəklə eyni tərzdə getməkdən sıxılıram, yoruluram, yəni Külbəs e, bax e, maraqlı işlərindən digərləri isə güzgülərin üzərində çəkdin əsərlərdir. Burada Fridanı görürük, Van Gogh'u görürük. Bax e, elə onları orada işlətməyin məqsədin nədir? Sə fərqlilik üçün elədir. Yəni cücüdə həm özünü, həm də o Fridanı görsün deyə. Yəni çətandan çıxmaq üçün bəlkə də bir fikir idi. Maraqla qarşılandığı üçün davam elədim. Qəlbəx bağçalıştığın məkan, fəaliyyət göstərdiyiniz yer İçərişəhərdədir. Turistlərin də ən sevimli məkanlarından biridir və ən çox üz tutduqları yerlərdəndir. Bax, onlar gələndə necə reaksiya verirlər? Bax, həmişə gəzdirirsiniz buranı, göstərirsiniz dostlarınızla birlikdə. Reaksiyaları necə olur? Maraqla qarşılayırlar. Xüsusən bizim öz arlan arlamentlərimiz olan işlərə daha çox maraqlı qarşılayırlar. Ünvanı soruşurlar, daha onlayn eləməyimizi istəyirlər. Elə çatan olmaq üçün elə istirəm bizi baxsa xariclər edən... də görsün deyə elə istirlər ki, onlayn olsun. Bir dəfə italyan ə, stilist gəldi, o elə dedi ki, yəni çox maraqlıdır, amma biraz da daha tanınmaq üçün gərək onlayn eləyəsiz. Gülbərs, istirəm elə bax işlərlə bizi tanış edəsən. Onların nə maraqlı tarixçələri var, ə, xatirəndə olan, onları işləyəndə hansı maraqlı məqamlar yaşanıb? İşlərimi işləndə maraqlı məqam, Tolstoy işləyəndə çətinlik çəkdim. Aha. Ya yəni onun vaxtımı aparır. Bəzən elə olur, tez çəkirəm, bəzən amma yorucu olur portretlərdə. Tolstoyu oxuduğuma görə onun istədim çəkəm. Eyni zamanda biz burada Mikail Mishvik, Nizami, Üzeyir Hacıbəyli və digərlərini görürük. Nazım Hikməti sevdiyim şairlərdəndir. Həm də onun həyatı biraz daha belə kədərlidir, həm də xoşuma gəlir onun şeyləri. Ona görə onu istədim mütləq çəkliyəm. Məni onlar daha çox öz sevdiyim insanlar işləmişəm. Bax, e, bu divarda asılmış güzgülərin tarixçəsindən bir az danış. Burada çünki fərqli-fərqli şəxsiyyətlər var, istər kino sahəsində, istər siyasət sahəsində. E, 50-ci illərin qadınları ilə başladım. Maraqlı gəlirdi. İlk olaraq alınmadı, sonra nəbzimi tutdum və davam elədim. Davamında isə, davamında məni elə gəldi maraqlı oldu. Yəni turistlərdə sevdiyi. Hətta gələndə bir-bir adlarını özləri deyir. Tamamilə bir şəxsiyyətləri. Bax, dünya statistikasında müasir incisənətin bir növüdür bu da. Yəni fərqlilik, bax sənin də qeyd etdiyin kimi təkcə katan üzərindəki ağız üzərində deyil, bu cür əşyaların üzərində də rəsm əsərləri çəkmək. Sən necə araşdırırsan, maraqlanırsan, işi daha da böyütmək istəyirsən, yəni xariciə deyək ki, sərgilərə öz işlərindən çıxmağı düşünürsənmi? Ya, əslində planlı həyatı sevmirəm. Ancaq fikirlərimiz var. Yəni sırf bir işdə qalmaq fikrimiz yoxdur. Yəni ümumi kollektiv olaraq yəni, hər dəfə fərqli, fərqli bir şeylər üstündə çalışırıq ki, yenilikdə nəsə bir, yəni istifadə olunmamış bir şey olsun ki, onu bizdə ilç olsun. Yəni bundan sonra yəni demirəm nə olacaq, yəni fikrimizdə var. Yəni xaricdə də inşallah yəqin çıxmaq. Uğurlu ya. olmağın ə, əsas məqamlarından biri də uğurlu kollektivdə çalışmaqdır. Sizdə də görünür ki, yaradıcı dostlar, insanlar hamımız bir araya toplaşıb bu cür gözəl işlər hərsəyə gətirirsiniz. Bax ə, o tərəfdə də görürük, bir çox mücrlər var ki, üzərində işləmələr, müxtəlif ə, bölgələrimizə aid olan naxışlar var. Biraz trimonlar haqqında məlumat verərdin. Bizim ə, yəni cəhəşatda işləyən xanım Kəmalə Məmmədov ay məxsus şlərdə xalçaçılığı bitirib Hı -hı. və hər xalçada altında yazılıb qar hansı zonanın olduğu. Qazaq xalçası, Qaraman. Daha sonra bu Salyan Qarabağda var. Qarabağ xalçası. Qarabağ, Quba. Həqiqətən çox maraqlı nümunələrdir. Quba xalçası və digərləri. Burada yenə şüşələr görürük. Bu xanım ana məxsusdur Kəmalə xanımə. Hə. O üzərində işləyib. Gülbəs, bu divarda gördüyümüz yenə güzgülər, üzərində mənzərə işləmələri və Charlie Chaplin-i təbii ki, orada da vurğulanmışsan. Yəqin ki, onu da çox sevirsən deyə var orada. Maraqlıdır, bax, güzgünün üzərində istifadə etdiyin boyalar hanslardır? Çünki xüsusi material lazımdır ki, onlar axmasın və yoxsa əgər burada biz armud stəkanlar görürük, onların üzərindəki boyalar xüsusidir yoxsa necə? Bu yüzeylərdəki boyaqlar akril və yağlı boya istifadə Aha. olunur. Daha çox akril istifadə olunur çünki yağlı boya gec quruyur və istədiyimiz effekti almaq üçün onun qurumağını gözləməliyik. Ona çox, ona görə daha çox akrildən istifadə olunur. Amma digər e, istifadə olunacaq əşyalarda isə xüsusi boyalardan, məsələn, armud istəyənlər istifadə olunurdu. Onlar güc şüşə boyaları olur, xüsusi, yəni yuqlanda belə getmir. Yəni o boyalardan istifadə olunur. Daha çox akrildən amma istifadə edirik. Kulbas, e, bu divarda isə biz 7 şərab şüşəsi və üzərində fərqli e, xanımların şəkillərini görürük. İstərsən biraz ondan danışasan. Nizami Gəncəvinin 7 gözəl poemasının əsasında, yəni ondan ilhamlanaraq işləmişəm. Yəni əsəri oxudum və hər biri hər həftənin bir günündə 7 gözəl qəbul edirmiş. Məndə eynilə onları hansı gündə, hansı bölgedən olan gözəllər qəbul elirsə onu elə bir şəkildə yəni qeyd etməyə çalışdım. Eyni zamanda bu sənin səhv etmirəmsə ilk işindir. İlk işimdir, bəli, ilk işimdir. İlk 7 gözəllə başladıq. Daha çoxda 7 gözəl elə bil tanıdı daha çox. Gülbəksə keçək istəyirəm biraz da fırçalardan bizə məlumat ver. Necə oldu ki, bax bunların zərində işlədin, rəsmlər çəkdin. Yenə təbii ki, bir fərqli işləmərlər eləmisən. Elə bax Bu mənim diqqətimi çəkdi. Söhbət əsnasında bayaq vurğuladın ki, bu şəhərli qızın kəndə gəlmə idi, başında çalması, saçının sarılığı və baharı e, deyək ki, tərənnüm edən rənglər. Yəni bizim milli geyimdə giyinməyə çalışıb, yəni onu verməyə çalışmışam kisdə, yəni fərqlilik eləmək üçün. E, eyni zamanda burada burada da bucur qaşıq formasında. Qaşığın üzərində fikirləşdim, nə eləmək olar? Qaşıqı insan fiqurasını xatırlatdığı üçün istədim bir qız. Bizdə milli geyim, bizim ya yəni milli Aha. formada da işləmişəm. Çox gözəldir həqiqətən də. Burda da eyni ilə istifadə olunan boyalar akrildi. Akrildi. Üstündən sonra laklayırıq ki, getməsin. Aha. Çox gözəl. Bax istiram biraz da bu ağaclardan kəsilmiş hissələrdir və üzərində fərqli-fərqli işləmələr hazırlamısan. Peyzaj xarakterli işləmişik. Peyzajları ıı, fərqli necə edə bilərik deyə düşündük. Biz də ağac üzərində fikirləşdik və ağac üzərində daha maraqlı alındığı üçün davam edirik. Bu təbii materialdan. Təbii materialdır. Yəni bizim üçün kəsirlər, yəni alırıq onu və üzərinə biz edirik, daha sonra da lak vururuq. Bəli. Gələndən ən çox diqqətimi çəkən e, bax elə armudu stəkanların üzərindəki bu işləmələri oldu. Burada həm cürbəcür rənglərdən, boyalardan istifadə olunub. Maraqlıdır ki, e, bayaq söhbət əsnasında dedin ki, armudu stəkanlar və digər istifadə üçün nəzərdə tutulan əşyaları e, xüsusi şüşə boyaları ilə işləyirik. E, nə qədər vaxt çəkir bax qurumağı, hazırlanmağı, istənilən effekti həmin boyalarla almaq nə qədər olur? boyaları daha çox akril boyaların, yəni şüşə üçün nəzərdə tutulur. Yəni 2-3 günə çünki birinci kontur vurulur, daha sonra onun qurumağı gözlənilir. Daha sonra içindəki rənglər qurağıb, yəni 3-3 günə. Bax elə əlimdə tutduğum bu stəkanın üzərində də qırmızı, yəqin ki, alovu və xırda butallar da var, işlənib bura cırf milliliyi qorumaq üçün, yəni müasir milli qarışıq işləyirik biz işləyərkən, bunu da yəni işlərimizdə köçürtməyə, yəni əks etdirməyə çalışırıq da. Burda bu yaşıl daha çox şəbəkəni xatırladır bir növ. Şəbəkə sənətini, xırda rəngbərəng. Xalçada da var, yəni şəbəkə sənəti. Yəni o da xanım işləyib onu onlardan ilhamlanarık, belə desək birlikdə belə bir şey hazırlamısız. Bizi də əziz dostlar diqqətlə qoymayıb Gülbəz təşəkkürümü bildirirəm. Bizim üçün də bucur maqın loqosunu hazırlayıb təşəkkürümüzü bildiririk. Çox sağ ol Gülbəz. Rəhmət. Gülbəxsənə təşəkkürümü bildirirəm. Gənclər, əgər siz də Gülbəxs kimi bizim qonağımız olmaq istəyirsinizsə, studiyaya gələ bilmirsinizsə, siz bizi dəvət edin, biz gələyək, çəkək və göstərək. İndi isə keçid alırıq studiyamıza.